Türkiyə İranın yük maşınları üçün bütün nəzarət buraxılış məntəqələrini bağlayıb. Bu barədə RIA Novosti'ye Türkiyənin İranla Ticaret İnkişafı Assosiasiyasının rəhbəri Özcan Alaş bildirib. Onun sözlərinə görə bu qərar Türkiyə tırlarının İran keçidinə qadağa qoyulması fonunda qəbul edilib. İranla Türkiyə arasındakı ticaret dövriyəsi İran və Azərbaycan sərhədindəki gərgin vəziyyətə görə tamamilə dayandırılıb, deyə Alaş bildirib. O, əlavə edib ki, koronavirus pandemiyası səbəbindən onsuz da ticaret dövriyəsi artıq azalıb və mövcud vəziyyət də Tehran və Ankaranın ticaret əlaqələrinə mənfi təsir göstərə bilər.